Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Deməli, bugün olan 11 may fizika, OTK 11-ci sinif test tapşırıqlarını izahını verirəm. Deməli, burada sizə verib ki, el nöqtəsində olanda el nöqtəsinə qədər su ilə doldurulur və həmin nöqtədə təzyiq 2 kilopaskaldır. Bu hissədə hündürlüyümüz A olsun, H1A. H2-ni tapsaq H2 olacaq 3A. Təzyiq birinci halda 2 kilopaskaldır. Soruşur ki, M nöqtəsinə qədər su ilə doldurulduqda təzyiq nə qədər olar? Gördüyümüz kimi qapalı qablarda P bərabər ρh-dır. Yəni hündürlüyü ilə düzüm tənasibətdir. Hündürlük 3 dəfə artdığına görə təzyiq də 3 dəfə artıb olacaq 6 kilopaskal. 32. Sükunətdəki kütləsi 500 qram olan cisim sabit F qüvvəsinin təsiri hərəkətə başlayır. Cisimin təzyiqi 2 metr/saniyə kvadrat olarsa ilk 4 saniyə müddətində F qüvvəsinin işini hesablayın. Deməli, uşaqlar burada sürtünməyi nəzərə almayıb. Onda deməli MA ilə bərabərdir F dartıya. F dartını tapsaq MA-dan 0.5 vurulsun 2. Olacaq 1. İşin də düsturunu istəyirsə A bərabərdir F vurulsun S-dir. S-in də yerinə AT kvadrat bölü 2 yazsaq 1 vurulsun A vur T kvadrat bölü 2. 1 vurulsun A-nın yerinə 2 T kvadrat olacaq 16 bölü 2. 2'lər getdi, qaldı 16 joule B variantı. Daha sonra 33 nömrəli tapşırıqda cisim çökük güzgüdə alınan xəyal üçün hansı ifadələr doğrudur? Deməli, cisim yerləşdirib uşaqlar 2F-dən böyük məsafədə O nöqtəsi linzanın, güzgünün, çökük güzgünün 52 radiyusudur və 52 radiyusu 2F uyğun gəlir. Xəyal onda harda alınacaqdır? 2F-lə F arasında. 2F-dən kiçik, F-dənsə böyük. 2F-dən kiçik olduğuna görə deməli xəyal kiçildilmişdir. Və F-dən böyük məsafələrdə yerləşdirilən cismin xəyalı həqiqi tərsinə alınır. Həqiqi xəyaldır, tərsinə xəyaldır və kiçildilmiş xəyaldır. 1, 3, 4 D variantı. 34. Cisim yer səthindən 20 metr/saniyə sürətlə şaqil yuxarı atılmışdır. Onun sürətinin modulunun zamanı asılı qrafiki hansıdır? T qalxmanın düstur uşaqlar havanın müqaməti nəzərə alınmayıb. V0 bölü J-dir. 20 bölü 10 olacaq 2. Deməli, bu 2 saniyə yuxarı qalxıb, 2 saniyədə geri qayıdıb. Yəni, ümumilikdə bunun uçuş müddəti 2D qalxmaya, yəni 4 saniyəyə bərabərdir. Qrafikimiz uşaqlar V-nin T-dən asılığı xəttidir, parabola deyil. Və burada birinci hərəkət şaqil yuxarı qalxanda yavaşlayan, sonra isə yeyinləşən olduğuna görə D variantı. 35. Hansı ifadələr doğrudur? Dörtmə maddi nöqtə çevrə üzrə bərabər sürətlər kitidir. Dörtmə periyodunu dəyişmədən çevrənin radiyusunu 2 dəfə azaltdıqda xətti sürət. 2 pi r bölü t. Periyod dəyişməyib, radiyusuna düzüm tənasibətdir. Radiyus 2 dəfə azaldığına görə xətti sürət də 2 dəfə azalar. Bucaq sürəti 2 pi bölü t-dir. Dəyişməz, çünki t dəyişməyib. Tezliyi də ki 1 bölü t-dir. Yenə dəyişməz. Bu ikisi də səhvdir, yalnız 1. 36. Üfüqi səthi üzərində tarazda olan cisimə təsir edən dayağın reaksiya qüvvəsi 30 Newtondur. Cismin kütləsini hesablayın. Reaksiya qüvvəsi yuxarı, mj aşağıdır. Hal-hazırda başqa heç bir qüvvə olmadığından bunlar bir-birini tarazlayır. 30 bərabərdir. M vurulsun 10-a. M də olacaq 3 kiloqram. A variantı. 37. Çəksiz çubuqdan asılmış yüklər şəkildəki kimi tarazlıqdadır. M1 M. M2 kütləsini hesablayın. Sonra M1 M-dir. M-in qolunu sayaq. 2, 4, 6. Deməli, M1J vur 6 bərabərdir. M2J vurulsun. Qolumuz nə qədərdir? 2. Vur 2. J'lər getdi. 6 ilə 2 getdi. Qaldı 3. M1 M idi. Olacaq 3M bərabər M2-yə. M2 bərabər 3M D variantı. 38. Resistor müqaməti hansı cihazların köməklə təyin etmək olar? R bərabər U bölü I-dir. Voltmetr və ampermetr 3 və 5 Y variantı. 39. 20 proton olan ionun yükü 3.2 vronslu -19 kulondur. İondakı elektronların sayını hesablayın. Q bərabər N7. N artıq və çatışmayan, N artıq və çatışmayan elektronların sayıdır. Gəlin tapaq görə nə qədər çatışmayan elektron var. Çünki yükü müsbət verib. Q bölü Y-dən 3.2 vronslu -19-u 1.6 vronslu -19-a bölsək düşəcək 2. Deməli, bunun çatışmayan 2 dənə elektronu var. Birincisi normal atom olsaydı 20 proton 20 elektron olmalıydı. Burada ama 2 dənə elektron çatışmırsa 18 elektron olmuş olacaq. K açarını qapadıqda lampalardan hansı közərər? Açar qapadıqda buradan cəryan keçir və gəlir cəryan L1-dən keçdi. L2 ilə L3 arasında bölünür. Və şöyle fikir verin, diodlardan biri tərsinə birləşdirilib L2-yə birləşmiş diod tərsinədir. Çünki cəryanla yuxarı gedir, diodun oxşarısı aşağını göstərir. Bu tərsinə sayılır. L3 isə düzünə birləşdirilib və düzünə bir tərəfli keçəcək makinə, ona görə düz birləşmiş dioddan cəryan keçəcək. İşləyir L1, L3, L2 lampası işləmir. Hansı közərərdir? L1 və L3 Y variantı. 41. Sürətin tənliyini verib və deyir ki 10 saniyənin sonundakı sürətini hesablayın. Elə sürətin tənliyi olduğuna görə sürətdə də yerinə qoyuruq. 8 üstə gəlsin 0.4 vurulsun T-nin yerinə 10. Deməli, bura oldu 4, 12 metr böl saniyə. 42. Hansı halda bir cins maqnit səsində çevrə üzrə dövr edən protonun periodu artar? Periodun üstürü deməli 2 pi bölünsün QB-dir. QB.
Deməli, burada uşaqlar periodu artırmaq üçün B-ni azaltmaq lazımdır. Maqnit induksiyası modulunu azaldanda o da artacaq. 3 doğrudur, amma burada sürət yoxdur. Sürətdən asılılıq yox idi. İnduksiyanın istiqamətini dəyişmək perioda təsir eləməyəcək. Deməli, yalnız induksiyanın modulunu azaldanda yalnız 3B variantı. Verilmiş kütləli ideal qazı izobar soyutduqda. İzobar soyutma zamanı. İzobarda təzyiq sabitdir. Soyanda da temperatur azalır. Temperatur azaldı. Yazıb orada kinetik enerji dəyişmir. Xeyr, temperatur nəticəsi heç bir prosesdən asılı olmayaraq kinetik enerji odur. Qazın həcmi artır. PV bərabər NKT-dən. Təzyiq sabitdir. Bunlar sabit qiymətlərdə verilmiş kütləli ideal qaz olduğuna görə konstans sabit idi. Temperatur azaldığına görə həcm də azalmalı idi. Həcm artar, səhvdir. Qazın sıxlığı dəyişmir, sürəti azalar, qaldı konsentrasiyası azalar. Həcm azaldığına görə konsentrasiyanın düsturu N/V-dir. Həcm azaldığına görə konsentrasiya artmalıydı. Bu da səhvdir. Həmçinin sıxlıq M/V-dir. Həcm azaldığına görə sıxlıq artmalıydı. Bu da səhvdir. Qaldı ancaq kvadratik sürət. Kvadratik sürətində hər hansısa bir düsturun yazaq. Məsələn, yazaq ki, 3RT bölünsün M. Temperatur azaldığına görə deməli orta kvadratik sürət də azalmış olacaq. Ona görə də D variantı doğrudur. 3PV/M də yaza bilərsiniz, fərq eləmir. Hər bir halda eyni cavab alınmalıdır. 44. Tezliyi artırıldıqda, intensivliyi artırıldıqda fotoeffekt zamanı verilmiş metal üzərinə düşən işığın tezliyi, bir də intensivliyi. Deməli, doyma cəryan şiddəti, say, intensivlik. Bu üçü bir-birindən düz asılıdır və başqa da heç nədən asılı deyirlər. Ona görə də digərləri də bunlardan asılı deyil. Ona görə tezliyi artanda gərginlik artar, gəldi birinciyə. Çıxış işi dəyişmir, o uşaqlar yalnız metalın növünə asılı, metal dəyişmir, bir də dəyişməz. Kinetik enerji artar, bu da gəldi birinciyə. 3. Doyma cəryan şiddətinin qiyməti artar, say artar, onlar da təbii ki, hara gedəcək? İntensivliyə 4 ilə 5-də bura 3, 1, 4, 5, 3, 1. 4, 5, 2, Y variantı. 45. Elektrik tutumu olan kondensator o gərginlikli mənbəyə qoşduqda enerjisi W. Bu kondensator 2 mənbəyə qoşduqda tutumu və enerjisi. Tutum epsilon 0 bölü D-dir. Enerjidən, U-dan, heç nədən asılı deyil, dəyişməz. Eləsi olaraq qalacaq. Enerjinin düsturu isə SU kvadrat bölü 2-dir. U ilə kvadratik asılı C-də dəyişməyib. Deməli, gərginlik U idi, oldu ki, 2 dəfə artdığına görə bu 4 dəfə artacaq, olacaq 4W. Y variantı. 46. Qapalı konturdan keçən maqnit selinin zamandan asılı qrafiki verilib. Konturda yaranan induksiya ehiqinin bir iki nöqtələrinə uyğun qiymətlər arasında hansı münasibət doğrudur? İnduksiya ehiqi mənfi şar ilə delta finin zamana görə və ya finin zamana görə dəyişməsinə bərabərdir. Törəməsinə bərabərdir. Deməli, 1-dən 2-də uşaqlar finin tənliyi KT-dir. KT qanunu dəyişir və burada törəməsini tapsaq, KT-nin törəməsini tapsaq, alarıq ki, ehiqi bərabərdir K-ya, yəni ehiqi yalnız sabitə bərabər olmuş olacaq, yəni bir-birinə bərabərdir 1-2 nöqtəsində və sıfırdan fərqlidir. 3 nöqtəsində isə fi özü sabitdir, sabitin də törəməsi nəyə bərabərdir? Sabitin törəməsi də sıfıra bərabərdir, deməli ehiqi 3 sıfıra bərabərdir və biz bilirik ki, əgər maqnit seli dəyişmirsə, induksiya ehiqi yaranmaz. 47. Dəyişən cəryan dövrəsinə kondensator qoşulmuşdur. Hansı qrafik cəryan şiddətinin, amplitudunun, cəryan tezliyinin asılığına. Ohm qanunumuzu yazaq. U maksimal bölünsün XC. XC-nin yerinə uşaqlar yazmaq lazımdır. 1 bölünsün omega C. Əgər bura 1 bölünsün omega C yazsaq, omega C qalxacaq yuxarı. Olar belə. I maksimal, U maksimal vurulsun omega C-dir. Tezliyi gətirmək üçün bura 2 pi-nü yazırıq. Və gördüyümüz kimi I maksimal nü-ilə düz mütənasib asılıdır. 48. 2 koherent mənbə dalğa uzunluğu lambda olan işıq şüalandırır. Yollar fərqinin hansı qiymətinə baxılan nöqtədə interferensiya minimum alınır. Tam ədədləri çıxırıq. 3-dən 1 olmalıdır və uşaqlar burada 0.6 2.1 minimum şərtinə uyğun deyil. Ona görə ki, bizim ifadəmiz 2K üstə gəlsin 1, lambda bölü 2 vurulsun delta D-dir. Burada K tam ədədlərdir. Tam ədədlər qoyduqca burada cüt ədədlər alınır və onlar 2-yə ixtisar gedir. Burada yalnız qalır 1, biri də 2-yə bölsək, alacaq 10.5-lərdən bir şeylər. Ona görə də 3.5 minimum şərtinə uyğundur. Doymayan buxarı izotermik sıxlıqda. İzotermikdə temperatur konstantdır. Sıxdıqda isə həcm neynir? Azalır. Sıxmaq elə o deməkdir ki, sıxlıq artır. Doymayan buxar ideal qaz qanunlarına tabe olan buxar idi. Temperatur sabit olduğuna görə dəyişmir olacaq. Daha sonra bizdən sıxlığı soruşur. Sıxlığın da düsturu doymayan buxarın kütləsi sabit qalır. M sabitdir. V azaldığına görə sıxlıq artmalıdır. D variantı. 50. Rəqs kontunda yaranan elektromaqnit rəqslərinin tezliyi 2 dəfə artıb. Onda kondensatorun rəqs kontundakı deməli elektromaqnit rəqslərinin tezliyinin düsturu 1 bölünsün 2 pi kök altında LC-dir. Eli sabit saxlayıb qaldı yalnız C. C ilə də tərs və kök altında tərs asılıdır. 2 dəfə artması üçün birinci tutum azalmalıdır. Amma kök altında olduğuna görə kök altında 4 bizə 2-ni verəcək. Deməli 4 dəfə azalıb C variantı.
51 cismə şəkildə 2-4 qüvvə təsir edir. F2 4 Newton olarsa əvəzləyici qüvvənin modulunu hesablayın. Sonra F2 4 Newton olmaq o deməkdir ki, bir dama sizdə 4 Newtona bərabərdir. Deməli elə bir 4 Newtonumuz aşağı var. F1-ə baxsaq, F1 deməli 2 dama sağa, bir daması aşağıdır. 2 dama sağ olmaq nə deməkdir? 8 Newton, bir də 4 Newton aşağı var. Deməli bir dənə də 4 Newton aşağımız var. 4 Newton aşağı var, 8-dəki sağa var. 8 Newton sağa. Bu ikinci F1 idi. Qaldı F3. F3 2 dama soladı. Yəni 8 Newton sol var. F4-də fikir verin. 2 dama yuxarı, 2 dama da soladı. 8 Newton, 8 Newton. Deməli 8 Newton yuxarı var. 8 Newton da sola var. Birincisi əks və eyni istiqamətlərə baxırıq. 8 burada, 8 burada. Bunlar getdi, qaldı 0. Bu 8 ilə bu 8-də getdi, qaldı 8 Newton sola. Y variantı. 52. Verilmiş kütlə ideal qaz üzərində gedən qapalı proses PT diaqramlı if təsvir edilib. Hansı hissədə qazın gördüyü sıfıra bərabərdir? Şuar qazın gördüyü sıfır olması üçün izoxor proses olmalıdır. Yəni Rho-NV konstant olmalıdır. Rho-NV. Rho-NV-nin konstant olması üçün də PV bərabər NKT-dən. PT ilə xətti düzüm tənasib asılı olmalıdır və qraf koordinat başlanğıcından keçən düz xətt olmalıdır. 1, 2, 3, 4. A variantı. 53. Sarğazdan keçən maqnit sili 0,4 Weber olduqda maqnit səsinin enerjisi 0,8 joule olur. Sarğacı indüktivliyini hesablayın. İstiyorsunuz uşaqlar budur. Fi kvadrat bölünsün 2L. Bizdən L-i soruşur. Fi kvadrat bölünsün 2W olacaq. Fi kvadrat yəni 0,16 bölünsün 2 vur 0,8. Deməli uşaqlar bu oldu 1,6, bu oldu 0,16. Cavab olacaq 0,1 Henry. 54. X oxu boyunca düz xəttlər gedən cismin koordinatın zamanda asılığı bu şəkildədir. Cismin kütləsi 4 kq olsa onun impulsun modulunu P bərabər MV-dir. V-ni tapmaq üçün X-dan bir qat törəmə tapırıq. Törəmə tapsaq da deməli sürətimiz olacaq 3. 4 vur 3 olacaq 12 kq bölünsün saniyə. 55. Sərtliyi 30 Nm olan yaydan asılmış cisim tarazlıqdadır. Yayın mütləq uzaması 4 cm olsa cismin kütləsi neçə qramdır? MJ bərabər KX-dan uşaqlar. Deməli, bizdən M-i soruşur. Ona görə olacaq KX bölünsün J. K 30, X 0,4, J-dəki 10'dur. Sıfırlarımız getdi, qaldı 3'ü vursaq 0,4 olacaq 0,12 kg. Bunu da qrama çevirsək, minə vururuq, olacaq 120 qram. 56. Gərilmə diaqramına uyğun hansı ifadələr doğrudur? Deməli, AB hissə, OA hissəsi huqqanı ödənilir. Bəli, doğrudur. OA hissəsində sigma epsilondan xətti mütənasib asılıdır, düz mütənasib asılıdır və orada huqqanın ödənilir və A nöqtəsi huqqanın ödənildiyi maksimal gərginlikdir. Bir doğrudur. Ondan sonra artıq düz asılıq pozulur, düz asılıq olmur. Ona görə AB hissəsi səhvdir. BC hissəsində materialın axması baş verir, xeyr, CD-də baş verir, səhvdir. CD hissəsinin deformasiya elastikdir, xeyr, burada artıq plastik olur. BC-də deməli, A-dan B-yə uşaqlar, bir də saniyə. A-dan B-yə uşaqlar artıq elastiklik deformasiyasının önəldiyi maksimal gərginlikdir, orada pozuldu. Deməli, CD deformasiya elastikidir. Elastik deformasiya B-də bitmişdi, səhvdir. DM hissəsində deformasiya qeyri-elastikdir. Bəli, B-də elastiklik deformasiya bitdindən sonra digər bütün deformasiyalar qeyri-elastik sayılır. Çünki 2 dənə deformasiyamız var idi. Bir elastikdir, bir də qeyri-elastikdir. 1 və 5. 57. Alfa şüalanma, beta şüalanma, gamma şüalanma. Alfa şüalanmada nüvə helium, deməli element helium nüvələri buraxır, helium nüvələrini buraxır, özündən şüalandırır. Deməli burada proton 2 vahid azalır. Kütlə ədədi 4 vahid azalır və neytronların sayı da 2 vahid azalır. Qarşılarında mənfi qoydum uşaqlar. Baxaq. Yazıb ki, nüvənin yük ədədi 2 vahid azalır. 1-ə yazdıq B-ni, bir də kütlə ədədi 4 vahid azalır. D-ni yazdıq bura. İkincidə beta şüalanma. Beta şüalanma elektron buraxır özündən zərrəcik və beta şüalanma zamanı kütlə ədədi yuxarıda yazılanda dəyişmir. Yük ədədi mənfi 1 olduğuna görə bu 1 vahid artır. Neytronsa 1 vahid azalır. Müsbət 1, mənfi 1. Deməli, yük ədədi 1 vahid artır, gəldi bura. Bir də ki, neytronların sayı 1 vahid azalır, o da gəldi bura. Gamma şüalanmada elektromaqnit dalğaları buraxılır və zərrəcik əsas haldan həyəcanlanmış hala keçir. Heç bir yük ədədində və kütlə ədədində dəyişmə baş vermir. Ona görə C də gələcək bura. Kütləsi 400 qram olan cisim müəyyən hündürlükdən 6 saniyə müddətinə sərbəst düşür. Düşmə müddətində ağırlıq qüvvəsinin işini hesablayın. Ağırlıq qüvvəsinin işi aşağı düşürsə müsbət MJ-H-dır. Çünki ağırlığın özü də aşağı doğru yönəlib. H-ın da yerinə sərbəst düşmə zamanı yazırıq. J T kvadrat bölü 2. Bərabərdir 0,4 vurulsun J-nin kvadratı 100, vurulsun T-nin kvadratı 36 bölü 2. Deməli, uşaqlar burada oldu 40. Bunlar da getdi, qaldı 18. 18 də 40-a vursaq olacaq 720 joule. 720.
59. Yaya bağlanmış cismin deməli hərəkət tənliyi budur. Cismin yerləşməsinin zamanı asılı qrafikini qurmuşam. Yerləşmə kosinus qanununa gedib və maksimal qiyməti 0,4-dür. 0,4-dən başlayacaq. Bizə lazımdır periodu tapmaq. Omega bərabər 2pi bölünsün t-dən. T də bərabərdir 2pi bölünsün omegaya. Omega da ki uşaqlar bilirdi ki, baxın kosinus omega t-dir. Yəni 5-ə bərabərdir. 2pi bölünsün 5-ə. Pi-ni 3 verib 6, 6-nı da 5-ə bölsə olacaq 1,2 saniyə. Deməli, bunun periodu 1,2 saniyədir. Tam periodumuz bura uyğundur. Baxın, şəkli bu qaydada çəkmək lazımdır. Period, yəni baxın, gəlin bir tam dövrümüz bura uyğun olmuş olsun. 60-da birləşmiş qabların bir qoluna su, digər qoluna kerosin tökülmüşdür. Su sütunun hündürlüyü 8 cm olsa, kerosin sütunun hündürlüyü 7 cm olar. Birləşmiş qablarda uşaqlar təzyiqlər bərabərdir və ona görə də sıxlıqlarla hündürlüklər tərs mütənasib asılıdır. H su böl H kerosin, yəni P bərabər rho J H. Bunu yazsaq rho J1 H1 bərabər rho J2 J H2. Buradan J'lərimiz onsuz da bərabərdir gedir. Alırıq ki, tərs mütənasib asılıqdır. İndi yerinə qoyub hesablayaq. Deməli, kerosinin sıxlığı 800, suyun sıxlığı 1000, suyun hündürlüyü 8, kerosin hündürlüyünü isə bilmirik, H kerosin. Sıfırlarımız getdi, 8-lər getdi, alırıq ki, H kerosin bərabər 10 cm.